Xəbər verdiyimiz kimi Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti yerləşdirilən Rusiya sülh məramlılarının yeni komandanı vəzifəsinə general-mayor Mikhail Kasabakov təyin olunub. Bəs Kasabakov kimdir? Mikhail Kasabakov 1999-cu ildə Ryazan Ali Hərbi Hava Desant Məktəbini bitirib. O, Cənub Hərbi Dairəsinin 58-ci Birləşmiş Silahlı Qüvvələrinin komandir muavini vəzifəsində çalışıb. Sülh məramlıların yeni komandiri Rusiyanın Abxaziyadakı 7-ci hərbi bazasına komandanlıq edirdi. Rusiya Federasiyası Prezidentinin 20 fevral 2016-cı il tarixli 73 saylı fərmanı ilə general-mayor rütbəsinə layiq görülüb. Qeyd edək ki, Mikhail Kasabakovun adı Ukraynanın Miratvorec saytının məlumat bazasına daxil edilib. Ukrayna tərəfi Kasabakovu Donbasdakı separatçılara silah-sursat çatdırmaqda və Rusiya ordusunun hissələrini Ukrayna ərazisinə göndərməkdə ittiham edir.